Qəbirstanlığın yanması ətrafdakıları təşvişə salıb. İsti hava bəzən də insan amili, böyük yanğınların törənməsinə şərait yaradır. Son günlər müxtəlif rayonların qəbirstanlıqlarında baş verən yanğınların səbəbləri də müxtəlifdir. Yevlağın yuxarı Qarxun kənd qəbirstanlığında baş verən güclü yanğına məzarlığın ətrafında oynayan uşaqlar səbəb olub. Kiçik yaşlı kənd sakinləri qəbirstanlığın içərisində olan ağacın tez alışan məhsuluna od vurmaqla ərazini alova bürüyüblər. Qəbirstanlıqda çalışanlar, ətrafda yaşayanlar alovu ram edə bilmədiyindən əraziyə yanğı söndürənlər çağrılıb. Düşdük ki, burdan od çıxır. Alov çıxır. Nəsə özümüzü çatdırdıq. Burada da artsan var, bulaq var. Qadınların, uşaqların, elə cəmaatın köməkliyi ilə çalışdıq ki, qəbirlər olan yerə bir o qədər ziyan dəyməsin. Yəni ki, gözləri bu şam ağacları var bu tərəflərdə. Buranı tutmadı. Ağzı bu tərəfə həmin vaxtda güclü külək əsirdi. Yuxarı Qarxun kənd sakini Molla Saməddin Salahov qəbirstanlıqda yanğın baş verməsində insan amilinin böyük rol oynadığını deyir. Buna görə də həm valideynlər, həm də məzarlığa gələn ziyarətçilər ehtiyatlı olmalıdırlar. Burada təmizlik aparan və ya mollalıq fəaliyyəti göstərən şəxslər də var. Onlar daim məzarlığı nəzarətə saxlayırlar. Nədən baş verdiyini bilmirik. Kənardan olur, içəridən olur, nədirsə bir də görürük yanğın olur. Biz tez onu təcil yanğı söndürənlərə xəbər veririk, gəlirlər. Hamının ölüsü var burada. Əbədi dünyadır bura. Hamımız nəzarət eləməliyik. Haçı olmasın, əstəğfurullah. Əlbəttə ki, bura lap böyük qəbirsandıqdır. Yanğın söndürülənə dək qəbirlərin yanmasına imkan verilməyib.